Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Mən sizə bu gün Abşeron rayonu Masazır qəsəbəsində yerləşən 4 otaq, 150 kvadratdan ibarət olan ümumi 3 sot torpaq sahəsində inşa olunmuş həyət evimizi təqdim edirəm. Qeyd edim ki, evimiz yerləşir Masazırda, 6 nömrəli məktəbin arxa hissəsində. Gördüyünüz kimi, evimizin qarşısında belə bir ağaclıq olan yer də var. Bütün kommunal xətləri mövcuddur. Qaz, su, işıq daimidir, mərkəzi kanalizasiya sistemi daimidir. Bildirmək istəyirəm ki, evimiz həm nağd yolla, həm kreditlə satılır. Baxıla olay evimizin içərisi və fasilədim. Gördüyünüz kimi dəyərlinizə belə bir, də bir həyət yanı sahəsi var, sağ-sol ağacların əkilməy üçün yer nəzərdə tutulub. Həyətində əlavə olaraq belə bir, bir əldamı da quraşdırılıb. Bütün kommunal xətlər təchizə gedir, mövcuddur. Qazı, su, işığı daimidir. Həyətində ehtiyac susana qədər quraşdırılıb. Həyətində rahatlıqla 2 maşın daxil ola bilər. İstilik sistemi kombidir. Keçək evimizin içərisi ilə sizi daha yaxından tanış edim. Dəyərli izləyicilər, evimizin giriş hissəsində belə bir geniş dəhliz var. Təkrar edirəm, 4 otaqdan ibarətdir. Solda yerləşir sanitari qovşağı, kombi aparatı evin çərisinə quraşdırılıb, internet sisteminə qədər vardır. Bütün aksessorlarına qədər qoşulub. Bura bizim sanitari qovşağımız və keçərək digər otaqları da sizə təqdim. Geniş belə bir dəhliz var. Solda bir otaq yerləşir, gördüyünüz kimi Əbildirmişəm e, ki, bəzi əşyalar qalmaq şərti ilə satılır. Sağda bir otaq yerləşir. 150 kvadratdan ibarətdir yaşayış sahəsi. Burda isə yerləşir evimizin belə bir, bir geniş qonaq otağı. Və bu hissədə bir otaq var, onu da sizə göstədim. 4 otaqlı ət evidir. İlkin ödəniş 25.000 manat ödəyərək aylıq 600 manat ömrəyə 55.000 manat olacaq buyurub zəvrup maraqlanıb gəlir daha yaxından tanış ola bilərsiniz. Mətbəxi də sonda sizə göstədim. Sənədləri də bələdiyyə sənəddir. Və sonda sizə mətbəxi də göstərdim. Belə bir mətbəxi var, çox geniş. Mətbəx mebelləri hamısı qiymətə daxildir. Buyurub zəvrup maraqlanıb gəlib daha yaxından tanış ola bilərsiniz. Təşəkkürlər.